İlxan bəy, ABŞ Dövlət Departamenti yanvarın 10-da verdiyi açıqlamada Azərbaycanın təhlükəli dərəcəsini 1-dən 2-yə qaldırıbdı. Qurum ABŞ vətəndaşlarının terrorizm təhlükəsi ilə qədər Azərbaycanla səyahətdə diqqətli olmağa çağırış edibdir. Azərbaycanda terror təhlükələri varmı? Hansı riskləri var? Valla, yəni Azərbaycan sakit ölkədir, elə bir terror təhlükəsi olduğunu düşünmürəm. Son illərin statistikasına da baxsa, burada elə bir ciddi bir hadisə də baş verilmir. Amerikan vətəndaşları da məncə Azərbaycanda özlərini çox rahat hiss edir. Bir hadisə xaricindəki bir dəfə bir Amerikan qeyri hökumət təşkilatının rəhbəri qətlə yetirilmiş, amma o da məişət zəminində baş vermişdi. Heç bir siyasi və ya terror olayına bağlı deyil. Ona görə düşünürəm ki, bu məncə yanlış qərardır və yəqin ki, Dövlət Departamenti bu qərarına yenidən baxar. Yəni sırf müsəlman ölkə olmamıza görə bizi bu siyahıya salıblarsa, bu da doğru deyil. İranla qonşu olmamızı da nəzərə alıb bilərsiz, bu da doğru deyil məncə. Çünki Azərbaycan İrandan da, Suriyadan da, Livandan da və digər belə təhlükəli ölkələrdən məncə fərqlidir. Özü də əsas məsələ odur ki, Amerika Azərbaycanın strateji tərəfdaşıdır və bu strateji tərəfdaş da davam edir. Ermənistan məsələn bu siyahıda yoxdur, Gürcüstan bu siyahıda yoxdur. Halbuki bizim ölkə bu iki ölkədən daha çox təhlükəsidir, insanların da təhlükəsini qoruyur. Mən özüm Amerikada olanda məsələn bizə deyirdilər ki, tərcüməçi hansısa küçəyə getməyin ki, orada problemlə üzləşə bilərsiz. Azərbaycanda Bakıda axşamlar da çox rahat turistlər də gəzir və turist axını da getdikcə çoxalır. Ona görə düşünürəm ki, Azərbaycan Amerika strateji tərəfdaşlığı nəzərə alınaraq məncə korrektələr edəcək Dövlət Departamenti. Bu günlərdə Azərbaycan Başbakı nümayəndə heyətinin tərkibində dəyişiklik edildi. Son zamanlar Azərbaycanla Avropa Şurası gərginliyi yaşanır. Bu dəyişikliyi iki ölkə arasında, Azərbaycan Avropa Şurası arasında gərginliyə bir sərinlik gətirəcək. İnanmıram, Avropa Şurası ilə Azərbaycan arasında əməkdaşlıq davam edəcək. Çünki Qarabağla bağlı çox önəmli qərarları var Aşbanın ki, bu da Azərbaycanın xeyrinədir. Azərbaycanın ərazi bütövlüyü bir mənalı vurğulanır. Ona görə Azərbaycan özü də bu cür qurumdan imtina etməməlidir. Rotasiya qaydasında bir neçə deputat sadəcə dəyişilib, başqa deputatlar bu siyahıya salınıb. Düzdür, bəzən Avropa Şurasında insan haqları ilə bağlı Azərbaycan ciddi məsələlər qaldırır və mənə elə gəlir ki, bu məsələlər həll olunarsa Azərbaycan öz daxilində, bu bizim əslində özümüzə də lazımdır. Bu problemlər də ortadan qaldırırlar və Avropa Şurası da məncə maraqlı deyil ki, Azərbaycana qarşı sanksiyalar qəbul etsin. Bir məsələni də soruşmaq istəyir İlxan bəy. Avropa İttifaqının nümayəndəsi Azərbaycana səfər edəcək yanvarın sonunda və fevralın əvvəllərində Brüsseldə görüş olacaqdır. Azərbaycan Avropa İttifaqı arasında sadəcə üzvləri hansı bir irəliləyişi gözləməyə dəyər? Bu çox ciddi məsələdir. Çünki keçən ilin fevralında dövlət başçısı İlham Əliyev Brüsseldə rəsmi səfərdə oldu. Və orada təlimat verildi ki, İl ərzində və yaxud il yarım ərzində sənəd hazırlaşsın və Azərbaycan Avropa İttifaqı ilə strateji anlaşma imzaladı. Keçən bu təəssüf ki, baş vermədi. İndi işçi qrup fəaliyyət göstərir. İşçi qrupda Azərbaycan hökumət nümayəndələri də var, Avropa İttifaqından da, Avropa Komissiyasından da rəsmilər yer alır. Mən düşünürəm ki, bu məsələləri həll edib bu il ərzində mütləq biz o sazişi imzalamalıyıq. Çünki Avropa İttifaqı ilə əməkdaşlıq bizim üçün çox vacibdir. Böyük layihələr var ki, son ünvanı Avropa İttifaqı ölkələridir. Qaz layihələri tanab bizim qazımız Avropaya gedəcək. Biz istəyirik ki, iqtisadiyyatımız da inkişaf etsin, Avropa standartlarına uyğun olsun. Bu mənada bu sazişi həm Avropa İttifaqı üçün, həm də Azərbaycanın çox böyük əhəmiyyəti var və danışıqları sürətləndirib məncə bu il bu məsələni yekunlaşdırmaq lazımdır. Xəmət, təşəkkür edirəm, sualımızı ətrafa cavab verdiyiniz üçün. Mən təşəkkür edirəm.